azından şəhid ailəsiyəm. Əgər şəhid ailəsinə hörmət yoxdursa, onda mən gələb bu Azərbaycan xalqından, Azərbaycan dövlətliyindən imtina edib başqa bir dövlətə keçib. Mənim ancaq başqa çarım yoxdur. Qardaşı və anası vətən uğrunda şəhid olan Bahar Cabbarova indi kimsəsiz və şəraitsiz kiçik bir tikildə məskunlaşıb. Bir övlad anası olan Bahar xanımı bu kiçik evdə yerləşdirənlər isə heç tanımadığı xeyirxah insanlar olub. 6 aya yaxındır burada qalıram. Yəni bunu buranı da gördüm. Mən yəni anam rəhmətə gedəndən sonra şəhid olandan sonra yəni ki qalmağa başqa bir yerim yox idi. Kvartant qalırdım, imkanım yox idi. Ananız harda şəhid oldu? Kəlbəcərdə olub, Mamak şəhid. Kəlbəcər döyüşlərində şəhid olub. Kəlbəcər döyüşündə şəhid olub, Şirin Mirzəyevin batalyonunda olubdu. Bura açığı mənim özümün deyil. Yəni ki, buranı veriblər, müvəqqət işi, yəni küçədə qalmayayım deyənə, uşaqla küçələrdə qalmayayım, eləməyim. Veriblər ki, başınızı salın, yaşayın. İndi burada nə vaxtda bu mənim əlimdən alınacaq, necə olunacaq bilmirəm. Amma ki, yəni ki, sağ olsun, yenə heç olmasın müvəqqəti veriblər indi qalmağa görə. Amma yəni mənim özümün yerim deyil. Ən azından yəni bir köməklikdir hələ ki eləyiblər. Yəni, burada bir daxmıydı, bunun altına da baxa bilərsiniz, ya yuxarılara da baxa bilərsiniz, hər bir şey, yəni ki, qapısı, pəncərəsi gördüyürüz budur. Təmirsiz və şəraiti bərbad bu kiçik evdə qalmağa məcbur olan Bahar Cabbarovanın bu günlərdə evinin qazını da kəsiblər. Heç bir yerdən kömək olmayan çarəsiz qadın borcunu ödəyə bilmədiyindən bir neçə gündür ki, körpə uşağı ilə qazsız qalıb. Erməni kilisəsinə, düşmənə qaz verə bilirlər, amma öz vətəndaşına qaz verə bilmir. Məndən pul tələb elədilər, yəni mənim imkanım yoxdur, mən qaza pul verim, yəni gedim yollarda pulumu töküm, mən qazancımı uşağımın qarına verim, əyinə verim, başına verim, yoxsa yollara töküm. Burada Azərbaycanda hər şey pulun başındadır. Pul olmasa, kasıb acından ölməlidir. Bir vətəndaş kimi haqqını tələb edən qadın durumu ilə bağlı etdiyi müraciətlərə baxılmamasından şikayət edir. Yəni, vətəndaş kimi dövlətdən bir dənə haqqımı istəyirəm. Başqa heç bir şey. Ən azından bu dövlət, hər halda mənim iki şəhid vermişəmsə, o şəhid bu dövlətin uğrunda şəhid olubdur. Sosial yardıma görə, yəni ki, mən Qaradağa müraciət eləmişəm, batanda yerləşir həmin yer, yaxınlaşdım, amma adım mənim açığı yarımda qalmadı. Mənə qayıtım, yəni sosial yardıma görə, uşağıma görə, mənə qayıt ki, mən sənə sosial yardım verə bilmərəm, sən ən azından hökumət işində işləməlisən. Yaxşı, mən hökumət işində işləməliyəm, elə hökumət işinin işlədiyim maaş mənə bəs eləyər, mənə sosiala nə ehtiyacım var ki, başqa. Dediyim odur ki, mən hara müraciət eləmişəm, heç kəs mənə şikayətmə baxmayıbdır. Bələdiyyədə yaxınlaşmışam, Pasilkovyədə yaxınlaşmışam, hamısı mənim başından eləyibdir, deyib ki, yoxdur, imkan eləyə, köməklik eləyə bilməliyik sənə, amma hərəsinin altında bir xarici maşını, hərəsi, yəni üzr istəyirəm ifadəmə görə, yəni ki, başqa-başqa qadınlarına evdə alıb veriblər, torpaqda alıb veriblər, hər həsinin birisində bir evi eşiyi. Amma mən yaxınlaşıram, deyə biz sənə köməklik eləyə bilmərik, bizim səlahiyyətimizdə deyil bu. Yaxşı, bunların səlahiyyətində deyil, yaxşı, mən vətən yolu uğrunda şəhid vermişəm. İndi nə kimi onların adından istifadə eləməmişim. Amma mənim indiki durumum mənə elə bir şey məcbur elədi ki, yəni mən bunu deyim, ən azından mən körpə uşaq böyüdürəm, bir oğlan uşağı böyüdürəm, onun üçün o gələcəyin əsgəridir. Yaxşı, bizim şəhidə bu Azərbaycan xalqında hörmət yoxdursa, onu hörmət bəslənmirsə, gələcəyin əsgərinə necə hörmət bəslənilir? Şəhid ailəsi kimi biganə münasibət göstərildiyini bildirən Bahar Cabbarova yardım edə biləcək hər kəsdən indi kömək gözləyir. Başqa vaxt elə şəhid ailələrinə belə elədik, ay qaçqınlar belə yaşayır. Qaçqının biri mən, mənim yaşadığım şərait bu. Şəhid ailəsinin biri mən. Mənim də yaşadığım şərait bu. Nə qazım var, nə suyum var. Ən azından, yəni ki, və kimliyindən asılı olmayaraq bir Azərbaycan xalqından bir dənə xahiş edirəm ki, ən azından mənə bir köməklik eləsinlər. Yəni başqa bir ümidim olmadığı üçün Azərbaycan xalqına deyirəm, müraciət edirəm ki, ən azından mənə bir köməklik eləsinlər.